Bir vacib detala da toxunmaq istəyərdim. Bu Qafan-Görüs yolunda qurulan Azərbaycan postları ilə bağlı Nikol Paşinyanın bir çıxışı oldu. Yenə sərsəm bəyanatlar deyə bilərik buna, çıxışlar deyə bilərik buna. Güya ki, Azərbaycan tərəfi Ermənistanın Zəngəzur dəhlizinin əleyhinə çıxmasından sonra bu addımı atıb və belə bir detal da səsləndirilib ki, üç tərəfli bəyanatda Zəngəzur dəhlizi ilə bağlı heç bir bənd yoxdur. Bilirsiniz, yenə də həddən artıq ağ yalan danışır və çox primitiv, özür istəyirəm bu ifadəyə görə, bicliyə yol vermək istəyir. Burada məqsəd nədir? Siz fikir verirsə, burada məqsəd eyni ilə Zəngəzur dəhlizi ilə bu Görüs-Qafan yolunu eyni statuslu kimi təqdim etməkdir. Xeyr, Azərbaycanın orada atdığı addımlar bununla bağlı deyil. Birincisi, Zəngəzur dəhlizi haqqında məhz fikirlər həmən üç tərəfli bəyanatın 9-cu maddəsində yer alır. Amma əgər Paşinyan düşünürsə ki, Azərbaycanın əks addımı bundan ibarət olur və bundan ibarət olacaq ancaq, çox yanılır. Çünki həmən anlaşmanın 6-cı bəndində Laçın dəhlizindən söhbət gedir. Birincisi, Laçın dəhlizinin yeri dəyişdirilməlidir bilirsiniz ki. İndiki keçən yerdən getməyəcək. Və Paşinyan bu yaxınlarda verdiyi intervüdə ona qarşı çıxacaqlarını da dedi. Amma ona imkan verilməyəcək və nəyə görə çıxırlar, orasını da sizə deyim. Ona görə buna qarşı çıxır ki, olar. Onlar başa düşürlər ki, o indiki ki yol var, o yolun qırağı ilə Ermənistanla Qarabağın dağlıq hissəsinə elektrik enerjisi, qaz xətti və internet xətti, fibroptik xətt çəkilir. Yeni dəhlizdə təbii ki, Azərbaycanın izni olmadan bu mümkünsüzdür. Azərbaycan da buna izin verəcəkmi? Hətta tutaq ki, o dəhliz belə dediyi qaldı Laçın dəhlizi. Zəngəzur dəhlizi açılmadığı halda Azərbaycan imkan verərmi ki, Laçın dəhlizi işləsin? Bu mümkünsüzdür. Özdə hər iki tərəfin gücünü indi yaranmış reallığı göz önünə gətirsək. Yəni, burada yenə əsas məsələdən diqqəti yayındırmaq istəyirdi. Amma reallıq o deyən kimi deyil, olmayacaq.